Azərbaycan ordusunun sülh məramlı kontingenti 1999-cu ildən etibarən sülh məramlı əməliyyatlarda iştirak edir. 1994-cü ildə Azərbaycan Respublikası NATO-nun sülh naminə tərəfdaşlıq proqramına qoşulmuşdur və 1997-ci ildən etibarən Azərbaycan Silahlı Qüvvələrində sülh məramlı qüvvələr bölməsi yaradılıb. Daha sonra 1999-cu ildən 2008-ci ildə sonsuz yollar önce vətən torpağı. Vətən müharibəsinin şəhidi Mayor Rəhim Hüseynov 1984-cü il iyul ayının 1-də Zərdab rayonunun Gəlmə kəndində anadan olur. Orta təhsilini Gəlmə kənd orta məktəbində alır. Valideynləri onun gələcəkdə ingilis dili üzrə tərcüməçi olmasını istəsələr də hərbiçi olmağı qarşısına məqsəd qoyan Rəhim Hüseynov 1998-2001-ci illərdə Cəmşid Naxçıvanski adına hərbi liseydə təhsil alır. 2001-2005-ci illərdə Heydər Əliyev adına Ali Hərbi Məktəbində təhsilini davam etdirir. 2005-2006-cı illərdə isə Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzində təhsil alır. İngiliz, Rus, Erməni dillərini mükəmməl bilir. Xidmət müddəti ərzində NATO təlimləri və kursları çərçivəsində dünyanın müxtəlif ölkələrində Azərbaycan Silahlı Qüvvələrini layiqlik şəkildə təmsil edir. Azərbaycan bayrağını şərəflə daşıyır. Çexiya, Almaniya, Macaristan, Amerika Birləşmiş Ştatları, Türkiyə, Bulqaristan, Bosniya, Hersegovina, Gürcüstan və Rumıniyada beynəlxalq əhəmiyyətli kurslarda iştirak edir. NATO-nun Əfqanistan İslam Respublikasında qətiyyətli dəstək qeyri-döyüş missiyasında Azərbaycan sülh məramlı kontingentini beynəlxalq hava limanı qüvvə qorunması taburunun komandiri vəzifəsini icra edir. Rəhim Hüseynov göstərdiyi xidmətlərinə görə NATO-nun ləyaqətli xidmət medali ilə təltif olunan ilk və yeganə Azərbaycanlı zabitdir. Azərbaycan ordusunun mayoru olan Rəhim Hüseynov vətən müharibəsinin ilk günlərindən ön cəbhədə döyüşür. Füzuli, Cəbrayıl və Qubadlı rayonlarının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edir. Oktyabr ayının 20-sində Qubadlı istiqamətində gedən döyüşlər zamanı qəhrəmanlıqla şəhid olur. İkinci fəxri xiyabanda dəfn edilib. Zərdab rayonunun Gəlmə kəndində şəhidlər üçün ucaldılan abidədə mayor Rəhim Hüseynovun da xatirəsi əbədləşdirilib. Fəth etdiyi zirvələrdən biri Rəhim zirvəsi adlandırılıb. 9 dekabr 2020-ci il tarixdə Qarabağ ordeni ilə ölümündən sonra təltif edilmişdi. Vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə medalları, həmçinin 3-cü dərəcəli qüsursuz xidmətə görə, Əfqanistanda sülh məramlı missiyaya görə medalları ilə, Azərbaycan Silahlı Qüvvələrinin 90 illiyi, Azərbaycan Silahlı Qüvvələrinin 95 illiyi, Azərbaycan ordusunun 100 illiyi medalları ilə təltif olunmuşdu. Ailəli idi, 3 evladı var. Cəsur hərbiçi, yüksək mənəvi keyfiyyətlərə malik intellektual səviyyəli zabit, tabiliyində olan şəxsi heyətin qayğıları ilə yaşayan, hər bir əskər və zabitin sevgisini qazanan mayor Rəhim Hüseynov onu sevənlərin qəlbində daim yaşayacaqdır. Yazı vətən yazısı. Yarış ağanda torpağımız alçına çevrilir. Anana şəhid qanaqında vətənə dönür. Və bugün bizim oğullarımız Azərbaycanın hər qarşına qanlarını tökərək bir qan torpağı vətənə çevirdilər. Və bizlərə və böyük mənada sizlərə əmanət edirlər. Yaşından, çok güzel bilirdi. Ben çok çalıştım ki onu
Ama ölkemize ne kadar lazım, ne lazım olmaz. Belki de olmaz. Belki de olmaz. Ne diyeyim?